Xəzər televiziyasının efirində Vaxt birinci studiyanındır. Vaxtınız, axşamınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Pandemiya bizi bir neçə il geriyə saldı. Məsələn, 2020-ci ildə keçirilməli olan futbol üzrə Avropa çempionatı 2021-ci ildə keçiriləcək. Əminəm ki, elə bir performans göstərəcək ki, hələ uzun illər hamı bizdən danışacaq. Xatırladım, 4 oyuna Bakı ev sahibliyi edəcək və ev sahibliyi deyəndə ki, bu 4 oyundan ikisini məhz Türkiyə millisi keçirəcək. Yəni, qardaşlar öz evlərindəki kimi ev sahibi elə onlar özü olacaq. Bütün qəlbimlə, təbii ki, əminəm bir çoxunuz kimi deyəcəm, qardaş millisinə azarkeşlik edəcəm və türklər mənim kimi bir çox xanıma sübut edəcək ki, futbol yalnız 22 nəfərin bir topun ardınca qaçması deyil və çalışacağım ki, o dövr üçün mən də ofsaytda qalmayım. Və bugün isə çalışacağım ki, siz xəbərlərdən bir xəbər qalmayasınız və birinci studiya komandası olaraq studiyamıza qonaqlar dəvət etmişik, sizi maraqlı müzakirələr gözləyir və təbii ki, günün əsas xəbərləri deyərək xəbərlərimizi təqdim etməyə başlayırıq. UNESCO-nun baş direktoru Audrey Azoulay Azərbaycanlı media işçilərinin Kəlbəcərdə həlak olmaları ilə bağlı bəyanat verib. Siraj Abişov və Məhərrəm İbrahimovun faciəvi ölümü məni sarsıtdı. Jurnalistlər şəxsi təhlükəsizliklərinə risk olmadan öz vəzifə borclarını yerinə yetirə bilməlidirlər, deyə Azoulay bildirib. Və mövzu ilə bağlı onu da qeyd edək ki, baş prokurorluq, məsələn, yenə də Kəlbəcərdə bizim dəyərli həmkarlarımızın həlak olduğu hadisə ilə bağlı daha bir növbəti məlumatı yayıb və məlumatda bildirilir. İyunun 4-də KAMAZ markalı sərnişin avtomobilini Kəlbəcərin Susuzluq kəndi ərazisində minaya düşərək 3 nəfərin ölməsi və 4 nəfərin xəsarət alması faktı ilə əlaqədar hərbi prokurorluqda cinayət işi başlanılıb, ilkin istintaqla müəyyən edilib ki, hadisənin baş verdiyi əraziyə Azərbaycan Silahlı Qüvvələrinin nəzarəti tam təmin olunduğundan, işğaldan azad olunduqdan sonra ora düşən təxribat qruplarının sızması və orada mina bastırılması istisna edilir. Həmçinin müəyyən edilib ki, erməni qanunsuz silahlı birləşmələri işğal zamanı qeyd edilən yoldan döyüş mövqelərinin təminat yolu kimi istifadə ediblər. Kəlbəcər rayonunu tərk edən zaman isə geri çəkildikləri həmin əraziləri minalayıblar. Cinayət işi üzrə istintaq davam edir. Gedişatı barədə ictimaiyyətə əlavə məlumatın verilməsi də təmin ediləcək deyə Baş Prokurorluğu məlumatında bildirilir. Və bütün bunların paralelində erməni polkovnik olan Koryun Qumasyan Laçın və Kəlbəcər istiqamətində törədilmiş təxribatı etiraf edir. Və sosial şəbəkənin Ermənistan seqmentində yayılan videoda erməni polkovnik rəhbərlik etdiyi kontingentlə birlikdə 17 yük maşını minanı Laçın və Kəlbəcər ərazilərində bastırdığını bildirir. Mən elə bir adamam ki, mənimlə danışıqlar başqa cür aparıla bilməz. Həmin ərazinin xəritəsini Azərbaycana yalnız bir şərtlə verə bilərəm. Bizim əsirləri qaytarın. Sizdə nə qədər əsir varsa, siz də ondan daha çox zərər görəcəksiniz. Və mədənin içərisinə və çöl ərazilərinə minalar elə formada yerləşdirilib ki, istəyirsiniz İngiltərədən, Rusiyadan mütəxəssislər gətirin, yenə də mina təmizləmək mümkün olmayacaq. Bizim əsirləri verin və mən də xəritənin harda olduğunu deyim. Siz də götürün və həmin əraziləri minasızlaşdırın deyə o bildirib. Ona nə kimi ad verib, necə cavab verilməsini bilmirəm, amma hər halda onlarla öz dilində danışmanın vaxtı çatıb. Bir dəfə danışdıq və layiqi cəzalarını aldılar, amma Masyan və onun simasında digərləri ki, İndi bir qədər sonra oxuyacağım xəbər də buna dəlalət edir ki, insanlıqdan bir xəbərdilər. Hər halda onlarla həqiqətən də öz dilində danışmanın zamanı gəlib çatıb və bizim dövlətimiz, ordumuz 44 günlük müharibə zamanı göstərdiyi qalibiyyəti, başa endirdiyi o dəmir yumruğu yenidən işə salarsa, artıq həqiqətən bu dəfə son zərbəyə qədər vurulacaq və bizdə əsir yoxdur. Bunu dəfələrlə vurğulamışıq dövlət səviyyəsində və yenə də vurğuluyuruq. Bizdə teröristlər və diversantlar var. Onların da qaytarılması mümkün deyil, amma mina xəritələrinin alınması üçün özümüz lazım addımları ata bilərik. Və dedim ki, növbəti oxuyacağım xəbər də buna dəlalət edəcək. Nə edirlər ermənilər? İki bacının
qəbrinin arasından səngər qazıblar. Görüntüləri görürsünüz. Bu həmin bacıların qəbridir və aradan keçən yol səngərdir. Bunu onlar daha sonradan qazırlar. Bununla bağlı fotonu, bax bu gördüyünüz fotonu prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev öz Twitter səhifəsində paylaşıb. Səringül və təyyarə bacılarının məzarlarıdır bunlar. Səringül və təyyarə həyatda olduqları qədər ölümdə də yaxın idilər. Amma onların qəbir daşları ermənilərin qazdıqları səngərlə ayrılır. Erməni vandalizminin mahiyyətini və miqyasını təsvir etmək üçün sözlər kifayətsizdir. Hətta qəbristanlıqlara da aman vermədilər deyə, qəbristanlıqda olanlara da, dünyasını dəyişənlərə də aman vermədilər deyə Hikmət Hacıyev bildirib. Həqiqətən bir qədər öncə yenə dedim, baxın, məzarı çox güman ki, ya çıxarıblar, ya məzar dağılıb. Çünki buradakı hər halda rəsmə diqqətlə baxanda görə bilirsiniz. Və bu insanlar qeyri-insanlığın kitabını yazmalıdırlar. Onlar bizim ölümüzdən də, dirimizdən də sanki ən son damlaya qədər qisas almağı düşünürlər və bilirsiniz, biz Ağdamda da qəbristanlığa getmişdik və həqiqətən də bir baş daşı tapa bilmirdik ki, başımızı qoyaq o daşa, bilmirəm, ruhlarıyla mı söhbət etsək deyək, dualar mı etsək deyək, ya məhv edirlər, ya da eynən bu formada öz niyyətləri, çirkin niyyətləri üçün istifadə edirlər. Amma hər halda artıq yəqin ki, onların da ruhları şaddır ki, bu torpaqlar bizim öz əlimizdədirlər. Və biz bu müharibə dönəmində çox canımız yandı, çox itki verdik. Şəhidlərimizin sayı bəlli, amma itkinlərimizlə bağlı bilirsiniz ki, hər zaman fərqli bir narahatlıq keçiririk. Onların analarının, atalarının cəhənnəm əzabı yaşadığını bilirik. Amma vəziyyət o yerə gəlir çatır ki, hətta onların şəhid xəbəri gələndə belə sevinirik ki, ən azından torpağa qovuşdular və valideynlər ən azından bildilər ki, evlatları məhz bu məzarda yatır. Bugün isə daha bir itkin hərbçimizin nəşi tapılması barədə xəbər gəlir və hərbi prokurorluqdan bildirilib ki, itkin düşmüş müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu Əsgər Məsimov Əkbər Yunus oğlunun meydi tapılaraq şəxsiyyəti müəyyən edilib və adiyyatı üzrə təhvil verilib. Siz Əkbər Məsimovun hal-hazırda rəsmini də ekranlarda görürsünüz. Məsimov Murov dağ döyüşləri zamanı itkin düşüb və itkin düşmüş digər hərbi qulluqçuların da olduqları yerlərin müəyyən olunması məqsədilə əməliyyat istintaq tədbirlərinin icrası davam etdirilir. Səhv etmirəmsə, bununla da say 11 və ya 10-a düşür. Əgər səhvim varsa üzr istəyirəm. Hər halda digər qardaşlarımızın da ya nəşi, ya da möcüzə nəticəsində özləri bizə qovuşacaqlar, valideynlərinə qovuşacaqlar. Allahdan bir daha bütün şəhidlərimizə rəhmət diləyirik və bir şəhidimiz haqqında da bir qədər sonra ətraflı məlumat verəcəyik hər zaman olduğu kimi ölkənin birinci studiyasında. Buraxılışımızı davam etdiririk. Türkiyə və Fransa Cənubi Qafqazda Azərbaycan və Ermənistanın rifahını təmin edəcək davamlı sülhü birlikdə dəstəkləyə bilər. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Fransanın L'Opinion qəzetinə dərc olunan məqaləsində belə deyib. Nazir bildirib ki, tarixin siyasi məqsədlər üçün istifadəsi, təhrif edilməsi heç vaxt münaqişənin həllinə, ədalətin bərpasına yardım etməyib. Əgər ekstremist ermənilərin əsassız tələblərinə görə Türkiyə-Fransa əlaqələrinin girov götürülməsinə mane olunarsa, Türkiyə və Fransa ortaq səyləri ilə Cənubi Qafqazın sabitliyinə daha yaxşı töhfə verə bilər deyə Çavuşoğlu qeyd edib. Biz buraxılışımızı digər xəbərlərlə davam etdirəcəyik, amma təbii ki, Çavuşoğlunun dedikləri istisna deyil, bütün bunlar baş verə bilər. Amma biz Fransa prezidentinin sərgilədiyi adımları, səsləndirdiyi fikirləri çox yaxşı bilirik və bir müddət öncə bizə 28 May Respublika günü ilə bağlı prezidentimizin ünvanladığı məktubda belə Monsieur Macron yenə də hərbi əsir UNESCO ilə bağlı digər fikirləri səsləndirmişdi. Amma biz ondan, bizdə baş verənlər, xüsusilə də həmkarlarımızın vəzifə borcunu yerinə yetirərək şəhid olmaları ilə bağlı məqama da hər halda reaksiya gözləyirik. Amma ünvanımıza gələn məktublar var. Bununla bağlı bir qədər sonra studiyamızın qonaqları ilə söhbət aparacağıq. Qarabağ məsələsində Ermənistanın müttəfiqi yoxdur.
ve bundan çıxış etmek lazımdır, yani bu məqamdan. Bunu kim deyir? Ermənistanın sabiq prezidenti Levon Terpetrasyan. O bildirib ki, praktiki olarak ülkenin bütün siyasi partiyaları Qarabağ münaqişəsində Ermənistanın müttəfiqi olmadığını anlaya bilmir ve insanlar hələ də hansısa istiqamətlərə ümidlə baxmağa devam edirlər. Biz eyni səhvləri təkrarlasaq, bütün dünya üçün ən zavallı ölkəyə çevriləcəyik deyə keçmiş dövlət başçısı vurğulub. Eks-prezident bildirib ki, seçki ərəfəsində Ermənistanda hansı yolla olursa olsun hakimiyyətə gəlmək istəyən iki qütb formalaşıb və hər iki tərəf böyük maliyyə, inzibati və kriminal resurslarda malikdir və məqsədlərinə də çatmaq üçün istənilən addımı atacaq. Hər halda onun açıklamasının da məhz bu seçki öncəsi olan bu oyuna hesablanmış bir məqam olduğunu hər birimiz çox yaxşı bilirik. O əslində doğum gününü Fransada keçirməyə gedən Paşinyanın rəqib qismində gördüyü kimi bu cür açıklamaları verir. Amma əslində onun hakimiyyəti dövründə atılan addımlar da onun hara qısıldığı da çox yaxşı məlumdur hər kəsə. Və bizim studiyamızın İlk dəfə onlara qonağı deyil, qonaqlar olacaq ilk qonaq qismində. Amma daha sonra qonağımız var. Diqqətiniz bizdə olsun. Az öncə anonsunu etdiyim məsələləri qonaqlarımızla müzakirə edəcəyik. Diqqətiniz bizdə olsun. Daha sonra Rusiyada soydaşlarımıza qarşı ədalətsiz yanaşmaların olduğu xəbərləri də sizin diqqətinizə çatdıracaq. Beləliklə, ölkənin birinci studiyasında qonaqlarımız var. Studiyamızın qonaqlarını təqdim etmək istəyirəm. Umut Mirzəyev bizimlə birlikdə olacaq. Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti olaraq və Hafiz Səfixanov Minalar Əleyhinə Azərbaycan Kampaniyası İctimai Birliyinin sədri olaraq hər ikinizə xoş gəlmisiniz deyirik. Və Umut müəllim, sizinlə ötən həftə acını bölüşmək üçün eyni məkandaydıq. Bilirsiniz, bizim qardaşlarımızın şəhid olması xəbəri və onların xatirəsinə açılmış bir xatirə lövhəsində biz birlikdə idik, acımızı bölüşürdük. Amma bizimlə bağlı nədənsə gözlədiyimiz qədər dünya mediasından, beynəlxalq aləmdəki bu hüquqların tanımasına hər zaman çox fəal iştirak edirlər. Bu yetərli olmadı bizə. Mənimlə razısınızmı, yoxsa yox? Təbii ki, razıyam. Bu 30 il özü sübut elədi ki, dünyanın gözü kör, qulağı kardır. Yani bizim dertlerimiz, bizim problemlerimiz insani problem değil. Yani Azerbaycan'ın yaşadıkları 1 milyon insanın, kaçkının, köçkünün, hazırda bu 1 milyon 200 mindi bu insanların sayı. Bunların didergin salınması, yurdundan, yuvasından didergin salınması. Mezarlıklarının biraz önce gösterdiniz, adamın yüreği şan şan olur, paralanır, parça parça olur. Yani sen mezarlığın içerisinden sengel ve belki de hele yaxşısı budur. Həqiqətən, belki de hele yaxşısı budur. Gedib gəlib bu sözə qayıdıram. Düşmənin de mərd olmalıdır. Biz o kadar namert bir düşmənlə üz-üzəyik ki. Bəli. Çok çok təəssüf ki. Yani indi söhbət bizim Allah o dünyalarını versin. Həmkarlarımızdan gedir. Sirac'la Məhərrəmdən gedir. Gənc idilər. Həyatlarının ən belə qızğın çağını doğru yaşayırdılar. Doğru. Və onu da deyim ki, əslində qalanda onların missiyası da bir məramlı bir missiya idi. Müharibənin törətdiyi fəlakətləri bunlar çəkib ortalığa qoydular. Tarixi bir kronika yaradırdılar. Yəni Azərbaycanın bəlkə də ən dəyərli işlərindən biriydi. Post-konflikt dövründə bundan həm mina təmizləmə, eyni zamanda bu minanın törətdiyi fəlakətlərin yaddaşlara köçürülməsi və gələcək nəsillərə göstərməsi ki, bu müharibə nə olan şeydir və bundan qaçmaq lazımdır. Ümumiyyətlə, Azərbaycan ilk gündən, yəni bu hadisələr başlayan ilk gündən bir sülh, barış yolunu tutup da her defa yani 30 yıl ülkenin rehberliği
sülh yoluyla həlli üçün çağırışlar etdi, təxminən 30 ilə yaxın. Bəli. Və sonda da bax, gördünüz ki, Tovuzu vurdular. Sonda diversantları göndərdilər ölkəmizə. Təbii ki, aprel döyüşlərimiz Tovuz sərhədində baş verənlər. Apreldən sonra da Tovuzda sonra diversantları göndərdilər ölkəmizə. Sonra təmas xətti boyunca deməli bütün regionlarımız gülləburan edildi. Biz ondan sonra hansı xəbərlə oyanırdıq? Qarşı tərəfdən atəşkəs rejimi pozulub, bu qədər sayda yaralanan var, ölən var, uşaqlar, qadınlar, gənclər, yəni belə bu hadisələr gündəlik hadisə olmuşdu. Mən indi bu regionlarda fəaliyyət göstərən birisi kimi, yəni bunun canlı şahidi olmuşam. Doğru. Və təbii ki, biz sizinlə bir qədər sonra yenə danışacağıq, amma Hafiz müəllimə bir sual ünvanlamaq istəyirəm. Baş prokurorluq bugün bir məlumat yaydı Hafiz müəllim və məlumatda vurğulanır ki, hər halda siz o kadrı izləmişsiniz dəfələrlə, onların o minaya düşdüyü anı, Kamazın minaya düşü və göyə sovrulduğu anı, orada qəribə bir məqam var. Biz hər birimiz sanki o görüntünü izlədikcə getməyin, getməyin, oradadır, partlayacaq deyirik. Biz yerdə belə ağ sanki fərqli bir məqamları görmüş olur və hər kim birimiz ora addım basmayın deyirik. Bax, gördüyünüz o kadrlar həmin kadrlardır, amma təəssüf iş işdən keçmişdir, artıq bizim əməkdaşlar dünyasını dəyişmişdir, amma baş prokurorluq deyir ki, bunun sonradan gəlib bastırılması mümkün deyil. Bu, məhz onlar oraları tərk edərkən bastırılmış. Təbii ki, yenə bizim Umut müəllim, humanistliyimiz, biz onlara zaman verdik oraları tərk etməsi üçün. Onlar bu zamanı nə etdilər? Biz işğaldan azad olmuş yerlərdə ağac əkdiyimiz an bunlar mina əkməyə, mina bastırmağa davam etdilər və nəticə ağacları kəsdilər, evləri yandırdılar. Bəli, və Hafiz müəllim, bu minanın məhz xarakteristikasını sizdən öyrənə, tank əleyhinə minadır deyirlər və istənilən yəni sərnişin maşını keçərsə bu reaksiya verəcək. Dağıdıcı gücü nədir? Miqyası nədir? Deməli, Baş Prokurorluğun məlumatında da bildirildiyi kimi T-62 TM-62 klassifikasiyasında olan plastik minadır və bu minalar belə deyək, qarşı tərəfin texnikasına zirehli texnikasını məhv etmək üçün nəzərdə tutulmuş bir silahlı minadır. Və təsəvvür eləyin ki, bu tip minalar 40 tonluq tankı sıradan çıxardır. O ki, qala sərnişin avtobusu olur. Çox təəssüf, bu hadisənin baş verməyinə biz də çox təəssüfləndik. Buradan bir daha şəhid qardaşlarımızın ailələrinə başsağlığı veririk. Yaralananların tez bir zamanda sağalıb həyata qayıtmasını istəyirik. Deməli, biz Umut müəllimlə də dəfələrlə regionlarda olmuşuq mart-aprel aylarında. O vaxt, yəni yaşıllıq bu səviyyədə deyildi, minalar vizual gözlə görünürdü və onlar minanı qoymayıblar, onlar minanı toxum kimi səpiblər. Səpiblər, bu. Toxum kimi səpiblər. Burada bizdə Bakıda hərbi qənimətlər parkında onların mina qoyan maşınının birinin vurulmuş vəziyyətdə gətirib qoyublar. Burada Bakıda hərbi trafeylər parkındadır. Həmin maşının biri Füzulur anında Əbdürrahmanlı kəndinin yanındadır. Bəli. Bizim şanlı əsgərlərimiz məhv eləyiblər o maşını alıb orada. Bəli, Umut müəllimin kəndi. Kəndiniz. Yəni, bu insanlar minanı səpiblər də, minanı... Və görün, bugün Qumbasiyanın açıqlamasını oxudum. Bəli, bugünkü 17 maşın... 17 maşın deyir və bunu məndən başqa kimsə deyir, xəritəsini verə bilməz, əzbərə bilirəm və siz nə ilə məşğul olsanız, nələri gətirsəz, bu tankları, daha doğrusu minaları tapıb zərərsizləşdirə bilmərsiniz deyir. O bəyanatda bir qədər də özünə vurğunluq hiss olunur ki, siz haradan mütəxəssis gətirirsiniz, gətirin, bunları tapa bilməyəsiniz, ancaq söhbət faktın konstatasiya olunmasından gedir ki, 17 maşın minadan söhbət gedir və bu hər maşında 5 dənə, 3 dənə mina olmayıb, burada minlərlə minadan söhbət gedir. Hasan müəllim, mən hesab edirəm ki, bəlkə də o rəqəm daha çoxdur. 17 maşın... Çox güman ki. Bu bir səhra komandirinin elədiyidir. Özünün. Bu bir səhra komandirinin nəzarətində olduğu ərazidə olunandır. Yox, orada nə qədər səhra komandirləri olub və onların öz nəzarətində olduğu ərazilərdən çıxarkən onlar da həmin şeyi təkrar edirlər. Doğru, Umut müəllim. Həm siyasi Ermənistanın, həm siyasi elitəsinin, həm də hərbi elitəsinin təfəkkürü budur.
Təbii ki, tam məsuliyyət onların üzərindədir. Amma biz, bizə xəritələr lazımdır. Bu qədər itkilərin baş verməməsi üçün bizə xəritələr lazımdır. Və onların da xəritə əsasında nəyi istədikləri bəllidir ki, bu mümkün görünmür. Amma hər halda biz yenə də bu səyimizi davam etdirməliyik. Olmazsa, bilirsiniz, yenə də eyni üsul. Məsələ burasındadır ki, noyabr kapitulyasiyasından sonra bir sıra ölkələr xəritələrin verilməsini haqqında sustular. Mən. Ancaq tamam fərqli çağırışlar elədilər. Bugün Azərbaycana müxtəlif çağırışlar olunur. Bu, deyək ki, Minsk qrupu üzvlərinə olan bu çağırışlar anlaşılmayan çağırışlardır. Yəni, yaxşı olardı ki, bu çağırışlar sülhə, barışa xidmət edirdi. Yəni, beynəlxalq hüquq var, beynəlxalq anlaşmalar var. Nədən bu anlaşmalara riayət olunması üçün çağırışlar olunmur? Yeri gəlmişkən, bugün UNESCO-nun baş direktorundan da müraciət oldu bununla bağlı. Bəli, təəssüf ki, biz deməli döymədiyimiz qapılar, müraciət eləmədiyimiz ünvanlar yoxdur. Hafiz müəllimin özü demək olar ki, mina problemi ilə məşğul olan bütün beynəlxalq təşkilatlara müraciətlər eləyibdir. Mən özüm BMT-nin bütün agentliklərinə, bütün strukturlarına, bütün beynəlxalq təşkilatlara, yəni Hafiz müəllimin göndərdiyi ünvanlara da biz özümüz müraciətlər ünvanlamışıq. Mən bu günlərdə bir bəyanat göndərdik. Deməli, BMT-nin İnsan Haqları Şurasının sesiyası başlayır bu günlərdə. Biz o sesiyada səslənməsi üçün deməli, biz bəyanatımızı göndərdik. Yəni, öz bəyanatımızı göndərdik və çağırış etdik ki, bu məsələdə susmasınlar. Biganə yanaşmasınlar. Bu məsələ təkcə Azərbaycanın məsələsi deyil. Unut müəllim, yenə də biz susqunluğun şahidi oluruq, təəssüf nə edəcək? Nə edəsən, bilirsiniz necədir? Mən sizə bir şey deyim, tam səmimiyyətlə deyirəm. Problemlərin bu vəziyyətə gəlməsi bizim özümüzdən asılıdır. Əlbəttə, yəni... Harada səhvə yol veririk? Biz səhvə yol verdiyimiz məsələ odur ki, biz bir dəfə müraciət edirik, sonra deyirik, bizi eşitmədilər. Biz israrlı olmaq lazımdır. Biz israrlı olmalıyıq, biz qapıları döyməliyik, biz inandırmağa çalışmalıyıq. Problem bizimkidir. Biz həvir olduq, bütöv olduq, fikir olduq. Biz 44 gündə biz insanların xəyal etmədiyi biz zirvələrə nail olduq. Doğru, doğru. Ona görə də biz yenə də usanmadan, yəni gözləməli deyilik ki, bunu məhz Hafiz Səfxanov eləyəcək və yaxud Umut Mirzəyev eləyəcək, ya Hikmət Hacıyev hansısa bəyanatı verəcək, açıqlama verəcək, müraciət verəcək, ondan sonra kimsə hansısa işi eləyəcək. Əslində sadəcə bu səpki deyil, başqa səpkidən də biz bizə qarşı biganə yanaşmalar görürük. Mən sizə indi onunla bağlı sualımı ünvanlayacaq, hər halda cavabınızı alacaq sizin. Amma Qumasyanın açıqlamasına gələndə, Hafiz müəllim, bizim əslində düşmən yeganə məqamdır ki, işimizi yüngülləşdirir. Bizim axtarıb, araşdırıb, sübut eləməyə ehtiyacımız yoxdur. İnsanlar özləri deyirlər bu məkirli, çirkin əməllərini. Baxın, Umut müəllim də dedi, ünvanlayırsınız müraciətlər. Heç olmasa, hansısa bir müraciətimizə bir müsbət cavab gəlirmi? Yoxsa bütün müraciətlərimiz cavabsız qalır? Bilirsiniz, mən əvvəlki suala fikrimi bildirim və sizin suala cavab verəcəm. Bizdə bu minalanmış ərazilərin xəritəsinin verilməsi məsələsi çox müzakirə olunur. Vətəndaşlarımızda belə bir təəssürat yaranmasın ki, bizim işimiz ancaq o xəritələrdən asılıdır. Biz o xəritələr, Azərbaycan dövləti o xəritələr olsa da, olmasa da, ərazinin təmizlənməsi prosesini aparır. Aparacaq, davam, sona edir. May ayının sonuna olan məlumat. 100 milyon kvadrat metrdən artıq ərazi təmizlənir. 31 min səfələmirəmsə, 35 min mina zərərsizləşdirilib. Yəni, minalanmış ərazilərinin xəritələrinin olması bizə o anlamda sərf eləyir ki, biz vaxta və maliyyə vəsaitinə müəyyən qədər qənaət eləyə bilərik. Amma yenə deyirəm, xəritələr olsa da, olmasa da, xarici tərəfdaşlardan kömək olsa da, olmasa da, biz özümüz öz işimizi görürük. Mən Hafiz müəllimə verdiyiniz sualla bağlı mən fikir bildirmək istəyirəm. Elə Hafiz müəllim gilinən birlikdə biz bir petisiya başlatdıq. Necə oldu nəticə olaraq? 15 mindən yuxarı insan deyək ki, petisiya imza atdı. İştirak etdi bəli. Və onun yarıdan çoxu, mən sizə deyim ki, əcnəbilərdir. Xarici kökənli insanlardır və onların çox
normal da açıklamaları var, çağrışları var, Ermənistan'a çağrışları var. Yani böyle diye kafasımalım, bu dikkatlerle kenarda kalmış. Çok doğru. Ben diğer size özür istiyorum. Məqam dedim, zaman məhdudiyyətimiz var. Bizim Novosibirsk'te 19 yaşlı vəkilimizin bilirsiniz öldürülmesinden sonra polisin serbest bırakılması ve bir de ötən il bir hadisə baş vermişdi. Anatoli Griso cəmi bir il yarım müddətinə azadlıqdan məhrum edilib İvanova şəhərində Fazil Balayevi qətlə yetirərkən burada da biz biganə yanaşma görürük. Baxın, məhz burada artıq həqiqətən də hardasa səhvə yol veririk. Ya doğrudan da ardınca sona qədər gedə bilmirik? Yox, bu məsələlər əslində qalanda birbaşa vətəndaş cəmiyyətinin, Azərbaycan mediasının passivliyidir. Bax, biz bu son hadisələrlə bağlı bu günlərdə 52 nəfər, deməli, Azərbaycan ziyalıları, vətəndaş cəmiyyəti təmsilçiləri, o cümlədən bəndəniz, biz müraciət elədik Vladimir Putin'e ki, bu məsələnin araşdırılması və ədalətli yanaşılması ilə bağlı. Amma sizə deyim ki, biz bu məsələlərdə biz israrlı olmalıyıq. Ermənilərin bizdən üstünlüyü məhz bu məsələlərdədir. Mübarizəsində, lobisində. Bunların 100 ildən çox bir təcrübəsi var. Bu təcrübələr illərlə. Bilirsiniz, mən axşam bir məlumata baxdım. Onlar artıq Rusiyanın müxtəlif regionlarında artıq böyük şəbəkələr yaradıblar. Böyük çağırışlar eləyirlər ermənilər. Amma biz bu məsələlərdə çox passivik. Unutma, mən sizinlə tam razıyam. İnşallah biz sizi yenidən dəvət edərik və bu barədə danışarıq. Efir vaxtımız yekunlaşdı sizinlə olan. Hafiz müəllim, sizə də təşəkkür edirəm. Tam razıyam, Umut müəllim. Amma 44 günlük mübarizə dövründə, müharibə dövründə biz göstərdik ki, biz arxa cəbhədə də, media cəbhəsində də necə vuruşmağı bacarırıq. Sadəcə bunu unutmamalıyıq. Müharibə bitmədi digər sahələrdə oldu. Məhz mediada da bitməməlidir. Biz bu mübarizəmizi də davam etdirməliyik. Təşəkkür edirəm. Studiyamıza gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün. Və növbəti xəbərimizlə davam edək. Azərbaycanda Pfizer vaksinin tətbiqinə başlanıldı. Və vətəndaşların da seçim imkanlarını daha da artırdı bu vaksin. Və vaksin istifadəsinə Bakı Sağlamlıq Mərkəzində və Mərkəzi Klinik Xəstəxananın ambulatoriyasında başlanılacaq. 18 yaşından yuxarı olan və əks göstərişləri olmayan hər bir vətəndaş peyvənd oluna bilər. Pfizer vaksini Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən tanınıb və onu da qeyd edək ki, Səhiyyə Nazirliyindən bildirilib ki, Azərbaycana 218 min doza Pfizer peyvəndi gətirilib. Nə deyək ki, vətəndaşlarımızın sağlamlığı üçün atılan addımlardır. Amma bir məqam var, bunu xüsusilə vurgulamaq istəyirəm. Baxın, bu peyvəndlər gətirilir. Kəşki bir peyvənd də tapıla, gətirilə, insanlara vurula və o insanlar hansılar ki, hansı vəzifəyə təyin olunurlar, onlara hansı tapşırıqlar verilirlər, öz işlərinin öhdəsindən layiqincə gələ bilərlər. Bu vaksinlər gətirilirsə, deməli, bu vaksinlər haqqında siz gəlməlisiniz. Baxın, elə bu studiyadan, digər studiyalardan ictimaiyyətə lazımı məlumatları verməlisiniz. Bugün Pfizer gətirildi və biz əməkdaşlarımızla birlikdə Səhiyyə Nazirliyindən qonaq istədik. Baxın, bir qonaq ala bilmədik. İndi buradan deyim, eşitsələr nə deyəcəklər? Yetərincə məlumatı ötürmüşük sizə. Əzizlərim, cin ayrı, şeytan ayrı. Biz vətəndaşı narahat edən sualı verib cavab almaq istəyirik. Bugün laxtalanmayla, qanın laxtalanması ilə bağlı studiyamıza yüzlərlə müraciət daxil olub, onun sualını verib cavab almaq istəyirik. Bizə ötürülən formal cümlələri deyil, onunsuz da hər kəs bilir. Ölkə rəhbərliyi, baxın, bu qədər lazımlı addımları atırsa, sizin də öhdənizə düşən bunu gəlmək, buradan insanlara aşılamaqdır. Yoxsa gəldi Pfizer, gedin vurdurun. Könüllüdür, yox, daha məcburidir. Deməklə bitmir bu iş. Bizim insanlar yetərincə ağıllıdırlar, ziyalıdırlar və düzgün gəlib, bax, buradan yenə deyirəm, başa salsanız özləri könüllü gedib vurduracaqlar. Bir iki dəfə yox, yenə deyirəm, peyvəndlənmə bitənə qədər gəlməlisiniz və buradan insanları marifləndirilməlisiniz. Kimə yığırsan, bugün olmaz deyir. Və mən bu qədər kariyeram müddətində bugün bildim ki, iyunun 7-si heç bir həkimə yığmaq olmaz, çünki bugün olmaz. Təbib nə deyir? Təbib də deyir ki, 2-3 gün öncədən bizə xəbər verin, sizə qonaq verin. Mən 2-3 gün öncədən uzaq görən deyiləm, nə də bizim komandamız və həmkarlarım bir hadisəni qabaqlaya bilmirik. Hadisə baş verir, həmin an qonaq istəyirik, amma 2-3 gün öncədən deyirlər. Hamımızın problemidir və əlbir olaraq da bu problemin öhdəsindən gəlməliyik. Xəbərlə bağlı
Deyim ki, bir sayılı uşaq yoluxucu xəstəlikləri xəstəxanasının vəzifəli şəxsləri barəsində cinayət işi başlanılıb və Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib ki, öz qulluq mövqeyindən istifadə etməklə onlara etibar edilmiş özgə əmlakını mənimsəyərək dövlətə xeyli miqdarda ziyan vurulması faktı ilə bağlı hazırda Nizami rayon prokurorluğunda cinayət məcəlləsinə müvafiq maddələri ilə cinayət işi başlanmaqla istintaq aparılır. Hər halda nəticəsi barədə ictimaiyyətə məlumat veriləcək. Ölkənin birinci studiyasında isə növbəti qonağımız var. Yox, bu sahənin insanları hər zaman təklifləri qəbul edərək studiyamıza təşrif buyururlar. Bizim ölkəmiz, bizim doğma paytaxt Bakımız yaxın günlərdə daha möhtəşəm bir oyuna ev sahibliyi edəcək. Bununla bağlı isə biz AFA'nın Məşqçilər Komitəsinin üzvü olan Şahin Diniyev ilə söhbət edəcək. Şahin müəllim, sizi xoş gördük. Axşamınız xeyirli olsun. Hər vaxtınız xeyir. Çox sağ olun dəvətə görə. Mən təşəkkür edirəm. Futbol üzrə Avropa çempionatı və bizim ölkəmizdə, Bakıda. Avro 2020-nin həyəcanlarını artıq hiss etməyə başlayırıq. İlk sualımız belə olsun ki, hazırlıq mərhələsi nə yerdədir, yekunlaşıb mı, işlər necə gedir? Ümumiyyətlə, bu təşkilatı məsələlərdə, əlbəttə, onların təşkilat komissiyası var, onlar məşğul olurlar bununla. Ümumiyyətlə, Azərbaycan, Bakı bu Avropa çempionatını seçmə mərhələsinin oyunlarını yüksək səviyyədə keçirir. Hazırıq deyirsiniz. Hazırıq, tam hazırıq. Biz UEFA ilə bir təşkilatdır ki, heç kimə bu şansı vermir. O yoxlaya-yoxlaya kiçik şanslar verərək mərhələ-mərhələ yoxlayır. Və bütün bu mərhələlərdən, yadınızdadırsa 19-cu ildə kubokla, Avropa Liqasının kubokunun finalı Chelsea və Arsenal arasında olan görüşü Bakıda keçirir. Və yüksək səviyyədə həm təşkilatçılıq baxımından, həm bütün kriterilərə cavab verərək yüksək səviyyədə keçirdiyi üçün bundan sonra bu şansı yenidən Azərbaycana, Bakıya verdi. Nə gözəl, yəni özümüzü doğrultmuşuq, bundan sonra da doğrulacaq. Nəinki limanda, siz bilirsiniz, həm də bilirsiniz ki, həm siyasi, həm mədəni tərəfdən tamamilə bütün təşkilatlı məsələlərdə ümumiyyətlə böyük yarışları, böyük görüşləri keçirtmək bizim üçün sadə bir və çox da uzağa getmək lazım deyil. Dünən Formula 1-in finalı idi və onu da necə yüksək səviyyədə qonaqlarımızı ağırladıq və Formula 1 yarışı bitdi. Və artıq iki komandanın Bakıya yola düşdüyü xəbərlərini oxuduq. Gəliblərmi, Bakıdadırlarmı yoxsa? Uels bugün səfirləmirəmsə çıxmalıdır Bakıya. Bilirsiniz, Türkiyə birinci oyunu İtaliyada oynayacaq, Bakıya gəlməyəcək. Yəqin ki, İsveçrədə bugün ya sabah onlar da burada olacaqlar. Adaptasiya olmaq üçün zaman lazımdır və onlar üçün də bütün şərait, yəni məşq meydançaları təşkil olunub AFA tərəfindən və özlərinin seçimləri, qaldıqları otel və meydançalar özlərinin seçimlərinə buraxılıb və mənə gəlir ki, Azərbaycan, Bakı hər bütün qonaqları qarşılamağa çoxdan hazırdır. Təbii ki, və siz təbii ki, bu təşkilatı məsələlərdə nəqliyyatın fəaliyyəti də biletlər və s. Amma yenə də sizdən böyük bir maraq var. Hər halda yenə də insanlar gəlib iştirak etmək istəyirlər, amma biletlərin bitdiyi deyilir. Canlı yayımlanacaq, belə izləyə bilərsiniz. Və necə tənzimlənəcək, hətta buna görə həmin günü marşrutların istifadəyə veriləcəyi də deyilir. Baxmayaraq ki, bazar günü bizdə pandemiya şəraitində marşrutlar işləmir. Bilirsiniz ki, bu yarışı keçirilən UEFA-dır. Ona görə bu AFA, federasiya aidiyyatı olmayan bir məsələdir və biletlərin bölüşdürülməsi belə UEFA-nın nəzdindədir və ona görə də hər iştirakçı komandalara faiz olaraq biletlər paylanır və deyək ki, qəbul edən ölkə üçün də hansısa bir faiz olur və faiz azdır və bunu da nəzərə alaq ki, 70 minlik Bakı Olimpiya stadionunda olan 70 minlikdə yalnız əfsuslar olsun ki, 50% iştirak edir. Bu da 35 minə bərabərdir. Bilirsiniz, Türkiyədə hansı azarkeşlər var? İngiliz azarkeşlərini unutmayaq. Baxmayaraq, İsveçrə biraz sakit bir insanlar növüd. Ancaq çılğın azarkeşlərin çoxu Türkiyədə və İngiltərədə olduğu üçün bu da yetərli deyil. 35 min stadionu doldurmaq üçün yerli azarkeşlərə belə yeri çatmayacaq. Ancaq mənə elə gəlir ki, biz bir neçə ay bundan qabaq Türkiyənin bizə verdiyi dəstəyi, siyasi dəstəyi, idman dəstəyi ilə biz əvəz etməliyik və hər birimiz televiziya vasitəsilə və ya küçədə və deyək ki, komandanın yanında
komanda stadionda olmalıyıq. Türkiyə öz komandamız kimi azarkeşli eləməliyik. Təbii ki, biz azarkeşliyimizi edəcəyik və qardaş Türkiyə ev sahibliyi deyirik. Əslində onlar öz evlərindədirlər. Elə ev sahibliyini də öz evlərindəki kimi etmiş olacaqlar. Amma biz futbol oyunlarında həm də çoxu zaman bu, belə deyim də, futbol xuliganları var. Azarkeşlər arasında bir də görürsünüz, hər hansı bir toquşmalar baş verir və s. və ilaxır. Çox böyük bir oyundur. Maraqlı tərəflər var. Hər halda bunlara qarşı da bir tədbirlər görülüb. Əlbəttə, UEFA tərəfindən bu çox, belə deyək ki, ciddi qarşılanır. Ona görə ki, o xuligan azarkeşlərin çoxu pasport sarıdan, deyək ki, stadionlara buraxılmırlar. Və bayaq dediyim kimi, azarkeşlərin çox olmaması, 50% stadion tutulması təşkilatçılar üçün də asan olacaq. O mənada ki, az azarkeşləri diktə eləmək asan olacaq, nəinki çoxluğa. Mən inanmıram, belə deyək ki, bugün Avropa daha mədəni bir azarkeşlərə baxmayaq, 90-cı illərə qayıtmayaq. İndi daha azarkeşlər... Fərqli azarkeşdir, doğru. Mən inanıram ki, Bakıda keçirilən bu oyunlar da, yəni bizim multikulturalist və belə deyək ki, tolerant bir ölkə olmamızı, doğru. Bir daha, bu bizim üçün böyük bir şansdır, bir daha özümüzü göstərmək üçün. Bundan da böyük görüşlər olub, unutmayaq ki, bu yaxınlarda belə deyək ki, Biden'in Putin'lə görüşü də tam Bakı variantı var idi. Ona görə ki, bu bizim üçün belə çox da çətin olmayan bir turnir olacaq. Mən əminəm ki, biz elə bir performans göstərəcəyik ki, uzun illər məhz futbol azərkeşləri, futbol dünyası məhz bizdən danışacaq və adətən təbii ki, oyundur əsas onun təşkilatı işidir, amma orada məşhur simalar da insanların diqqətini cəlb edir və bugün oxuduq ki, Türkiyədə məşhur simaları məhz futbolla bağlı böyük bir keçmişi olan insanlara da dəvətlər göndərilib. Kimləri, məsələn, Fatih Terim mənim yadımdadır, digərlərinin adını xatırlamıram, kimlərin iştirakı nəzərdə tutulur. Ümumiyyətlə, var mı məşhur simalar sizin dəvət göndərdiyiniz və yaxud qarşı tərəfdən məlumatlı olduğunuz? Bayaqan, bayaq mən qeyd elədim, bu UEFA-nın keçirdiyi yarışdır. Yəni, biz bu məlumatlar onlara aiddir. Həm də bir də unutmayaq ki, 2 ilə yaxın bir müddətdə azarkeşlər də çox darıxıblar. Pandemiya imkan verməyib. Ümumiyyətlə, azarkeşsiz futbol qanadı qırılmış bir quş kimidir. Ona görə bugün azarkeşlərin də 50% iştirak eləməsi. Ümumiyyətlə, futbol üçün darıxıb hər bir kəs və həm fərqi yoxdur. Sıravi azarkeş olsun və yaxud məşhur insanlar olsun. Məşhur insanların hərəsinin bir komandası var. Ancaq burada milli oynadıqda, yəni artıq bu birləşir. Bütün fikirlər ancaq milli üstündə. Amma hər halda pandemiya şəraitidir. Yenə də vurğuluyuruq. Bütün qaydalara riayət olunacaq və ən yüksək səviyyədə keçiriləcək. Və son olaraq, dünən də bizim üçün, bizim futbolumuz üçün önəmli bir gün idi. Hər halda bizim millimiz 3 qələbədən sonra məğlubiyyətə uğramışdı. Biz sizə futbol aləmindən həmişə şad xəbərlər paylaşmağa, studiyamıza gələndə hər zaman qələbə xəbəri ilə gəlməyinizi arzuluyuruq. Amin. Çox sağ olun. Təşəkkür edirəm Şahin müəllim. Gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün minnətdarıq. Ölkənin birinci studiyasındasınız. Öz adını fərqli və yadda qalan hesab edirdi. Özündən geriyə də daim yaddaşlarda qalacaq və ehtiramla anılacaq bir şəhid. Bir qəhrəman adı qoyub getdi o bizə. Əslində, ayın 5-i onun 25 yaşı tamam olurdu. Həmən gün oradaydıq. Amma bugün təqdim edirik. Vətən müharibəsinin ilk günlərindən döyüşlərə atılan qələbə gecəsi, bir taliyə baxın. Məhz qələbə gecəsi qəhrəmancasına şəhid olan Gəncə prokurorluğunun əməkdaşı Yüksəl İlqaroğlu Əlizadə vətən azadlığına özünü fəda etməyi o qədər ürəkdən istəmişdi ki, Yüksəl. Sanki bu arzusunun gerçək olacağını bilirdi və dünyaya gələcək qardaşı oğluna onun adını vermələrini istəmişdi doğmalarından. Yüksəl qardaşımız Tovuz hadisələri zamanı da orduya könüllü yazılır və vətən müharibəsində də ilk gündən sona dək əzmlə vuruşur. Döyüşlərin sonuncu günü Xocavənd istiqamətində qəhrəmancasına şəhidlik zirvəsinə yüksəlir. Şəhidimiz Gəncənin Şəhidlər xiyabanında
torpağa tapşırılıb. Bir daha vurguluyorum, ayın 5-i kardeşimizin doğum günüydü. O cennetteki ilk doğum gününü, 25 yaşını qeyd edirdi. Əməkdaşlarımız da oradaydı. Orada lenta aldıqlarını sizinle birlikte birinci studiyadan izleyek. Özü könüllü olarak orada yazılmışdır. Sentyabrda səfərbərlik olanda könüllü cəbhəyə yola düşdüm. Axırıncı gün 8-də Şuşa alınan günü mən Yüksəli təbrik eləndə biz axırıncı gün onunla danışdıq. Yüksəl dedim ama dostumun meydim dedi, mən 6 kilometre daşımışam dedi, mən dedi hələ dedi onu sevinə bilmirəm. Müharibə bitdi, müharibənin bitməsinə 2-3 saat qalmış. Biz burada sevinərkən mənim oğlum orada şəhadətinə yüksəlmişdi. Heç müharibə başlamamışdı və bizim bunlardan xəbərimiz yox idi. Gəlinin mən vəsiyyət edir ki, vəsiyyət demir, deyir ki, oğlun olsa adını Yüksəl qoyarsınız. Mənim adım deyir, qeyri-adi addır. Mən istəyirəm ki, mənim adımı qoyarsınız. Allah sevindim. Adını Yüksəl qoyarsınız. Mənim adım qəşəng addır, da yadda qalandır. Adını Yüksəl qoyarsınız. Mənim adım bu. Bugün oğluma qəhrəman deyirəm və qürur duyuram ki, Allah məni onun anası olmaq üçün məni seçibdi. O bizim üçün ölməyib. O bizim qəhrəmanımızdır. Bunlar Füzuli bölgəsindən getmişdilər. Danışırdıq. Axırıncı səfər mənim Yüksəllə noyabr ayının 6-sı mı, 5-i mi danışdım. Ondan sonra bir zəng gəlmədi. Ayın onu müharibə dayandan sonra axtarışa çıxdıq, gördük, məsələn, bir müddətdən sonra şəhid olması xəbərini aldıq. Zəng edən deyir ki, dedim, ay bala, biraz özünü qoru elə, biraz şeylə deyir, day, narahat olma, narahat olma, yaxşıdır, hər şey inşallah yaxşı olar. Təbii ki, təbii ki, o ana qədər Yüksəl üçün hər şey çox yaxşı idi. Çünki ordumuz dayanmadan irəliyirdi, bayrağımız 30 illik həsrətdən sonra bu ərazilərdə yüksəlirdi və Yüksəl dünyanın ən xoşbəxt idi, buna əminəm. Əslində, cəbhəyə qədər ki, baxın, tutduğu mövqe olsun, ailə olsun, iş olsun, yetərincə yüksəkdə idi, amma mən elin yüksəliyəm, dedi Yüksəl qardaşımız. Adımla sizi yüksəklərə qaldıracam, dedi. Həqiqətən də Yüksəl, baxın, səsini dinlədim. Gözəl adın var sənin, ananın istədiyi kimi, sağmışkən kimi danışacağım səninlə. Gözəl adın var və bir müddət sonra qardaşının balası sənin bu adını daşıyacaq. Adıyla böyüsün deyirəm, amma taliyi uzun olsun. Mərtliyi isə eynən sənə bənzəsin Yüksəl. Və hər zaman vurguladığım kimi bu müharibə bizə Azərbaycan qadınının nə qədər güclü bir qadın olduğunu bir daha göstərdi. Yüksəlin anasının danışığını da, duruşunu da yəqin ki, hər biriniz izlədiniz. Oğlunun ölümünə inanmayan bir anadır. Onun daim yaşadığını düşünən bir anadır. Və nə qədər doğru deyirəm. Şəhidlərimiz unudulsalar öləcəklər, biz isə onları son nəfəsədək unutmayacaq. Onlar bizimle birgə, baxın burada, qəlbimizdə, sözümüzdə, musiqimizdə yaşayacaqlar. İndi həmin musiqilərdən birini dinləyəcəksiniz və biz həmin Yüksəlin xatirəsinə ərsiyə gəlmiş bu ifa ilə buraxılışımızı yekunlaşdıracaq. Çünki bu ifadan sonra deyəcək bir söz tapmıram mən. Və bu bəstəni Azərin xanım ifa edib. Buradan Azərin xanımı da salamlayıram və təşəkkür edirəm ki, səsi ilə yanaşı ürəyini də məhz bu bəstəyə qoydu və bu bəstənin haqqını verdi. Yüksəlin simasında bütün şəhidlərimizin əziz xatirəsinə ithaf edirik. Qorxu nədir, sinə gərdin güllələrə Şərəfli ad daşıyırsan, tarixlərdə qalacaqsan Ürəklərdə yaşayaraq, sönməz məşəl
başını.